Qarabağ klubu Avropa Liqasının 8-1 final mərhələsi çərçivəsində Almaniya təmsilçisi Bayer 04 ilə keçiriləcək oyun üçün iştirak ərizəsini UEFA-ya təqdim edib. Komandanın baş məşqçisi Qurban Qurbanov 22 futbolçunun adını iştirak ərizəsinə daxil edib. Onlardan 21-i A, 1-i isə B siyasında yer alıb. Qapçılar Luka Qugeşaşvili, Amin Ramazanov, Andrei Lunyo. Müdafiəçilər Matyuş Silva, Maksim Medvedev, Bəhlul Mustafazadə, Marko Veşoviç, Abbas Hüseynov, Bədavi Hüseynov, Kevin Medina, Nihat Quliyev. Yarı müdafiəçilər Yasin Benziya, Marko Yankovic, Abdullah Zubir, Leandro Andrade, Redon Cica, Alexey Isayev, Toral Bayramov, Patrik Andrade. Hücumçular Hamidou Keita, Olavio Juninho, Nerman Axınzadə. Qeyd edək ki, Qarabağ Bayer 04 ilə martın 7-sində Bakıda, 14-ündə isə Leverkusen'də qarşılaşacaq.